İkinci yarım final dünya reytinginin birincisi Rüstem Orucov ve altıncısı Hidayet Heydarov. 27 yaş Rüstem bu vaxta dek. Aslında 3 dəfə üzdə gəlirdilər. Şəxsi görüşlərdə Hidayətin üstünlüyü var. 3 görüş şəxsi görüşlərdə 3 dəfə mən qeyd edim hansı görüşlərdir. Birinci dəfə 2017-ci il Paris Böyük Dəbilqə yarışı fevral ayında da Hidayət Rüstəmə qalib gəlməklə 3-cü bürünc almışdı. İkinci İslam oyunlarının finalı, bəlkə İslam oyunlarının finalı ola bilər, Beynəlxalq Judo Federasiyasının statistika gözləkçisini tapmır. İslam oyunlarının finalında Hidayət Rüstəmə orada da qalib gəlmişdi, saxlama ilə qalib gəlib çempion oldu. Və bir də bu il Bakı Böyük Dəbilqə yarışında yenə Hidayət yarım finalda Rüstəmə qalib gəldi, golden skorla qalib gəldi və ona qalib gəlməklə finala vəsiqə əldə etdi. Yəni şəxsi görüşlərdə Hidayət Heydər Rüstəm Orucovdan üstündür. Yəni üstəlik onların məsəl üçün nəzərə alsaq Hidayət Heydərov 20 yaşında artıq Avropa çempionu oldu. 21 yaşında dünya üçüncüsü oldu. O yaşda isə Rüstəm Orucovun hələ onun qədər, yəni Hidayət qədər nəticələri yox idi, amma Rüstəm Orucov yəni xarakter baxımından Hidayətdən bir qədər, yəni stabilliyi baxımından Hidayətdən daha üstündür. Təbii ki bəlkə də bir tərəfdə ürək ağrısı da bu görüşə baxırıq. Nəyə görə? Çünki bu final olsaydı bu bir başqa məsələ, amma indi durum elə gətirib ki idmançılarımızdan biri. Yəni bir tərəfdən bir ağ edirəm. Daha müsbət tərəf odur ki finalda bir təmsilçimiz olacaq. Bu dəqiqdir. Digəri bürünc medal orada görüşdə iştirak edəcək. Hidayət Heydarovun şəxsi məşqçisi Azərbaycanda cüdonun atası adlandırılan Tərlan Həsənovdur. Rüstəm Orucovun şəxsi məşqçisi Fərhad Məmmədovdur. Fərhad Məmmədov da Azərbaycan cüdosunda kifayət qədər nəticə vermiş mütəxəssislərimizdəndir. Orxan Səfərov, Rüstəm Orucov, Elmar Qasımov, hansı bu cüdoçularımızın şəxsi məşqçisi Fərhad Məmmədovdur. Və Tərlan Poladov barədə də Tərlan Həsənov barədə, yəni bir Tərlan Poladovumuz da var o da öz yerində. Amma Tərlan Həsənov Azərbaycana cüdonu gətirən mütəxəssislərimizdən bir növ bir ədəkdir. Azərbaycan cüdosunun atası adlandırmaq olar onu. Görək, şəxsi görüşlərdəki bu sindrom baxımından Rüstəm ki, Hidayət Heydarov səddini keçə biləcəkmi, yoxsa Hidayət Heydarov yenə də şəxsi görüşlərdə Rüstəmlə o üstünlüyünü davam etdirəcək. Yəni, İslam oyunları qarışıq, bir ağa edelim. 3 dəfə üzdə gəliblər və hər üçündə də Hidayət Heydarov Rüstəmdən üstün olur. Hər ikisindən xəbərdarlıq. Rüstəm 2017-ci il dünya ikincisi, Hidayət 2018-ci il dünya üçüncüsü. Yəni o nəticələr baxımında eyni zamanda Rüstəmin təbii ki Olimpiya oyunlarının da 2016-cı Rio Olimpiya oyunlarının gümüş medalını yəqin ki xatırlatmağa ehtiyac yoxdur. Bu görüşdən sonra artıq medal görüşləri başlayacaq. Qadınların 57 kg çəki dərəcəsində. Daha sonra kişilərin 73 kg çəkisi. Finaldakı rəqib artıq məlumdur. Yaponiya idmançısı. Və bir məsələ də var ki, Rüstəm Orucovun bir ONO sindromu var. Yəni, bu məsələdə qeyd etmək lazımdır. Yəni, ona ilə görüşlərdə Rüstəm Orucov bir qaydalara uduzur. Yəni, bura dünya çempiyatını, olimpiya oyunlarının finala, digər başqa yarışlar. Hidayət Heydarovun isə, yəni, ümumiyyətlə, Rüstəm Orucovun bir Yapon sindromu var. Hidayət Heydarovda isə, yəni, bu Yapon sindromu öz növ dərəcələri qabarıq bir özə vermir. Hətta, yəni, Hidayət Heydarovun az əvvəl qeyd etdiyim, yəni, onun gənclər dünya çempiyonu olduğu ildə məhz elə İlk görüşünü Yaponiya idmançısına qalib gəlməklə daha sonra çempionluq marafonu, çempionluq yürüşü başlamışdı.
Hər yeki xəbərdarlıq var. Ümumiyyətlə, bir məqam qeyd edim. Dünya çempionatı tarixində bu bir ilk haldır. İlk dəfədir Azərbaycan idmanı üçün. Yəni, iki idmançımız yarın finalda üzrə gəlirlər. Yəni, dünya çempionatlarının önündə belə bir hal olmamışdır. Qolunu götürdü Rüstəm, ağır doğrucu fən tətbiq etmək istəyir, görək yox çıxdı idayət. Və golden score. Rüstəm burada Vazari gözləyirdi, yəni en azından özündəki ifadənə belə başa düşmək olar. Təkrara baxılacaq, amma burada Vazari varmı? Yəni en azı qiymətləndirmə gözləyirdi. Bir daha izləyirik. Görək, video təkrar nəticəsində nə məlum olacaq? Sərif! Sərali! Bəli, Rüstəm finalda. Şəxsi görüşlərdə nəhayət ki, Rüstəm Orucov, Hidayət Heydərova. Qalib gəlir və beləcə finalın afişası, yəni onsuz da bilmirdik, yəni Azərbaycan təmsilçisi olacaq. Azərbaycan-Yaponiya finalı 73 kg çəki dərəcəsi. Bax, təkrara baxıldıqdan sonra burada Rüstəm Orucovun. Xal qazandığı bilir Vazari və beləcə Hidayət Heydərov. Ötən il olduğu kimi bu dəfə də dünya çempionatında bürünç medal uğrunda görüşdə iştirak edəcək. Rüstəm Orucov olsa 2 illik fasilədən sonra yenə də finalda. Uğurlar hər iki idmançımıza, hörmətli tamaşaçılar. Həm finalda, həm bürünç medal uğrunda görüşdə. Biz isə qısa bir fasiləyə ayrılaq, ardınca final görüşlərində qarşınızda olacaq.